Ermənistan işğalçı dövlətdir və bu işğala son qoyulmalıdır və son qoyulacaqdır. Biz haqq yolundayıq, bizim işimiz haqq işidir və biz zəfər çalacağıq. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Mən qələbədən, deməli Ali Başkomandandan danışacağım. Hamının 44 günlüyü müharibə adlandırdığı savaş seansından danışdığı bir zamanda. Biri var idi, biri yox idi. Bir Azərbaycan var idi. Və onun 5-də biri yox idi. Bu Azərbaycan gözləyirdi. Torpağı, suyu, havası, insanı ilə. Hər gün, hər saat gözləyirdi. Orta statistik Azərbaycanlı kimi, əskər kimi, zabit kimi, sadə vətəndaş və tələbə kimi. Kəndli və fəhlə kimi, ziyalı kimi, uşaq gözləyən ana kimi gözləyir. İlk zəngi çalan körpədən, son zəngi çalan yeni yetməyə dək, dünyadan gedən qocanın duran nəbzinə dək, hər kəsin biləyində gözləyirdi. Düz 30 ilə yaxın idi ki, Azərbaycan xalqı qəddinin düzələcəyi günü gözləyirdi. Amma artıq məğlubiyyətə adət etməyə başlayaraq, amma artıq ümitsizlik standartlarını qəbul etməyə hazırlaşaraq, artıq Qarabağ adına olan dualar, diləklər, arzular heydən, taqətdən düşməkdəydi. Ən dəhşətlisi isə o idi ki, xalq öz arzularına inanmamağa başlamışdı. Hamının ruhdan düşməyə başladığı, dünyanın mütləq ədalətsizliyinə lənətlər, nifrinlər yağdırdığı zamanlar özünə məxsus bir bədnamlıq infrastrukturu yaratmaqdaydı. Hamı öz məğlubiyyətini maddi və mənəvi təama çevirməkdə, xalq öz mədəniyyətini, incə sənətini, sosial həyatını, məişətini bu məğlubiyyətin şərtlərinə uyğunlaşdırmaqdaydı. Yazıçılar, şairlər, rejissorlar, heykəltaraşlar Qarabağda uğranılmış məğlubiyyətdən əsərlər yazır, filmlər çəkir, tamaşalar qoyur, abidələr ucaldır, qanarar və mükafatlar alırdılar. Qazancımız işğaldan çıxır. Yeni evlənənlər daha şəhidlər xiyabanında vətənpərvər məzmunda fotoşəkil seanslarına könülsüz gedirdilər ya da heç ümumiyyətlə getmirdilər. Hə, Qarabağ unudulmamışdı, amma haqqında çoxdan rəhmətə getmiş yaxın qohum kimi düşünülməkdə idi. Kütləvi bir barışmaq virusu yayılırdı. Yox, təbii ki, heç kim düşmənlə barışmamışdı və bu niyyətdə deyildi, amma artıq hər kəs özü ilə barışmaqda idi. Yalnız o barışmadı. Yalnız o uduzmaq haqqında düşünmədi. Yalnız o inandı və inandırdı ki, ən çətin vəziyyətdən belə çıxmaq mümkündür. Həm də qalib çıxmaq mümkündür. Ermənistanın hərbi təxribatı davam edərsə, ölkəmiz BMT-nin xarçasına uyğun olaraq öz vətəndaşlarını qoruyacaq və lazım gələrsə təcavüzkarı 2016-cı ilin aprelində olduğu kimi yenidən cəzalandıracaq. Yalnız o əmin idi ki, xalqın xaliq gücünə yetişən məqamı olur. Sadəcə olaraq bu xalqı yenidən yaratmaq, içini məğlubiyyətin lənətə gəlmiş barmaq izlərindən, çürüntü qoxuyan ab havasından təmizləmək lazımdır. Yalnız o inanırdı. Yalnız İlham Əliyev. O, 30 illik məğlub xəritəni qalib xəritəyə çevirmək, milli qürur və milli ləyaqətin ərazi bütövlüyünü təmin etmək üçün özünü tətik kimi çəkmişdi. Silaha çevrilmişdi. Sursata çevrilmişdi. Bu, onun mübarizəsi idi. Bu, onun həyatının, taleyinin əsas məqsədi idi. Qarabağı işğal altında olan başqa yaşayış yerlərimizi azad etmək onun ömür konstitusiyası idi, ata vəsiyyəti idi. İndi hamı 44 günlük müharibədə qazanılan qələbədə. Amma doğrudanmı o qələbə yalnız 44 gün ərzində qazanıldı? Yox əlbəttə. Qələbəyə yol 1993-cü ilin 15 iyunundan başlanmışdı. Böyük Heydər Əliyevin dönüşündən, tarixin Əliyev dönüşündən. Prezident İlham Əliyev isə qələbəyə 17 ildir ki aparırdı. 17 il. Bu qələbənin düz üstünə aparıb çıxaracaq yolu isə cəmi bir dənə idi. Heydər Əliyev yolu və İlham Əliyev o yolla gedirdi. Xalqı o yolla aparırdı. Azərbaycan Respublikası
prezidentinin salahiyetlerini hayata geçirirken Azerbaycan Respublikası'nın konstitusiyasına əməl edəcəyimə, dövlətin müstəqilliyini və ərazi bütövlüyünü qoruyacağıma, xalqa ləyaqətlə xidmət edəcəyimə and içirəm. İlham Əliyev prezident seçiləndə Azərbaycan cəmi 12 il idi ki, Sovet İttifaqından ayrılmışdı. Etiraf etmək lazımdır ki, eyni aqibəti yaşayan başqa respublikalarla müqayisədə Azərbaycan o qədər də uğurla ayrılmamışdı. İstər maddi, istər coğrafi, istərsə də hərbi baxımdan Azərbaycana buraxılan miras ittifaqdaşlarından daha əlverişsiz, daha təhlükəli, daha keyfiyyətsiz idi. Səriştəsizlər meydan soluyurdu. Bütün respublika, yox, belə demək olmaz, respublika bütün deyildi, olan qalan respublika siyasi təlatümlər içində idi. Azərbaycan ən yeni tarixində iki böyük qayıdış yaşayır. Birini Prezident İlham Əliyev elan edir. Qarabağ münaqişəsi həll ediləndən sonra keçmiş qaçqınların azad ərazilərə qayıdışı belə adlanır. O biri böyük qayıdışı isə 1993-cü ilin iyun ayına düşür. Böyük Heydər Əliyev Azərbaycanın rəhbərliyinə qayıtmış və parçalanmaqda olan dövləti yenidən birləşdirməyə başlamışdı. Məhz o böyük qayıdış müxtəlif ictimai-siyasi proseslərin, kütləvi hərəkatların darmadağın etdiyi respublikanı sabit məcraya sala bildi. 1988-ci ildən başlayaraq, ildə bir dəfə rəhbər devrilən, ölkə çevrilən Azərbaycanı rəhmətli yazıçımız Yusif Səmədoğlu kinayə ilə Badımcan Respublikası adlandırardı. Deyərdi ki, bizdə banan yox, Badımcan bitir ona görə. Heydər Əliyevə düz 10 il lazım oldu ki, Azərbaycanı baza dövlət olaraq tərtib və təşkil, təyin və təqdim etsin. Məhz Heydər Əliyev küçədən dövlət yığdı, sözün əsl mənasında. Küçədən xalq yığdı, sözün məcazi mənasında. Müstəqil dövlət və azad xalq olmağın mənasını belə sərras şəkildə yalnız Heydər Əliyev ifadə edə bilərdi. Biz azadıq, biz müstəqilik, biz sərbəstdik, biz heç kəsdən asılı deyilik. Biz özümüz öz taleyimizin sahibiyik. Bilirsiniz bunun için, yalnız bunun için aylarla əziyyət çəkmək olar. İllərlə əziyyət çəkmək olar. İllərlə ac qalmaq olar. Məhz bunun için. Tarix ilk növbədə unutmamaq fənnidir. Ona görə də tarixi olduğu kimi qəbul etmək lazımdır. Barışılmalıdır ki, Heydər Əliyevin qəbul etdiyi Azərbaycan bu idi. Dağılmış, parçalanmış, yoxsul, hər il bir rəhbərə inanan, daha doğrusu, hər il bir rəhbərə allanan insanların etibarsız, etimadsız elan etdiyi, damı daman, pəncərəsinə karton vurulan dövlətçi, zəif, iradəsiz bir qrupun, küçədən xalqın başına gələn bir dəstənin əlindən salıb sındırdığı Azərbaycanı kəsək-kəsək, adam-adam toplamaq və yerdən qaldırmaq lazım idi. Heydər Əliyev bunu edirdi. Ona qarşı mübarizə aparırdılar, ən yaxın silahdaşlarını gülləliyirdilər, Şəmsi Rəhimov, Afiyyətdin Cəlilov kimi. Yoluna
detonator qoyub suiqəst həyata keçirməyə çalışırdılar. Mindiyi təyyarəni vurmaq üçün yolunun düz üstünə texnika tuşluyurdular. Dövlət çevrilişinə cəhdlər eləyirdilər. Əslində, Heydər Əliyevə mane olmaq dövlət müstəqilliyi konsepsiyasının icrasına, əsas vəzifə olan Qarabağın azad edilməsinə, deməli bugün hamının bir nəfər kimi dostun düşmənə, simasızın simalıya qarşı bayram etdiyi zəfər gününə mane olmaq idi. Heydər Əliyev böyük qaydışı dövründə bir öndər, bir istiqamət verici, bir mənəvi siyasi lider kimi gələcək üçün fəaliyyət proqramı qoymaqla hər şeyi etdi və getdi. Son nəfəsində oğlu İlhama tali yüklü məsələlərin həllini vəsiyyət edərək ömrünü Azərbaycan dövlətinə bağışladı. Ulu öndər Heydər Əliyevin qəbrini ziyarət etdi. Onun ruhu qarşısında baş əydi. Ürəyimdə dedim ki, xoşbəxt adamam ki, ata vəsiyyətini yerinə yetirdim. Ulu öndərin ruhu şaddır bugün. İndi hamı qələbənin 44 günlük müharibədə qazanılmasından danışır. Amma əslində İlham Əliyevin Qarabağ davası 17 il idi ki, başlanmışdı. İlham Əliyevə göstərilən, istər daxildə, istər xaricdə müqavimətləri heç vaxt unutmamalıyıq. 2020-ci ilin noyabr zəfərinə ilk dəfə 2003-cü ildə Bakının düz ortasında mane olmağa cəhd göstərmişdilər. Taleyin kinayəsinə baxın. Adı azadlıq olan meydana xarici qüvvələrin əlində əsir olan müxalifət yesirləri əsarət təəssübkeşləri can atırdılar. Müxtəlif xarici dövlətlərin, onların xüsusi xidmət orqanlarının əlində girova çevrilmiş qüvvələr dəyənəklərlə asayiş keşikçilərinə hücum eləyir, üzərlərinə avtomobil sürürdülər. Rəqiblərinə böyük üstünlüklə qalib gəlmiş əsas namizədin İlham Əliyevin qələbəsini şübhə altına almaqdan ötürü daha hansı oyunlardan çıxmırdılar. 2020-ci ilin 8 noyabr ucalığından bugünə baxanda bütün aşağılıqlar, fiziki və mənəvi alçaqlıqlar aydın görünür. İlham Əliyev Heydər Əliyevin dizini qoyduğu yerə dizini, başını qoyduğu yerə başını qoydu. Bu bayraq layiq olduğu, onu gözləyən ən uca nöqtəyə sancılacaqdı. İndi hamı qələbənin 44 günə qazanılmasından danışır. Döyüşçülər necə döyüşdüklərindən, komandirlər onları döyüşə necə apardıqlarından bəhs eləyir. Hər kəsin də öz həqiqəti. Amma mən məhz onun, yalnız onun, İlham Əliyevin qələbəsindən danışmaq istəyirəm. Ona görə ki, tariximizin, tarixlərimizin qələbəsinin müəllifliyi hüququ Ali Başkomandan olaraq ona məxsusdur. Ona görə ki, o yalnız Ermənistanla deyil, bütün dünya gücləri ilə haqsız, ədalətsiz, beynəl qaydalarla döyüşürdü. Zəfərin memarı da, birinci döyüşçü də, ordunu və xalqı qələbəyə daşıyan əsas qüvvə də oydu. Odur. Döyüşçülər ona inanaraq şəhadətə doğru uca yola dikəlirdilər. Sevinərək, gülə-gülə, əbədiyyətə yola düşürdülər. Bu ömrəsi dərdə qəmə salmışsan, sağırsa ellər gedər idamaya, Müharibə yalnız silahın silahla, sursatın sursatla, əskərin əskərlə davası deyil. Müharibədə döyüşən tərəflərin bütün qüvvələri və istiqamətləri qarşı-qarşıya gəlir. Qəpiyə güllə atsan, düşmənə güllə ata bilməzsən. İlham Əliyevin zəfər düsturunda ilk yer heç şübhəsiz iqtisadi müstəqilliyə məxsus oldu. Azərbaycan düşməndən qüvvətli olmalı idi ki, özünə məxsus olanı qəsbkarın əlindən dartıb qopramağa gücü çatsın və budur. Əliyev Azərbaycan iqtisadiyyatını etibarlı reyslər üzərinə çıxarır. Milli iqtisadiyyatı məqsəd yönlü, ilk növbədə dövlətin müstəqil təhlükəsizlik maraqlarına uyğun olaraq irəli aparmaq, bütün istiqamətləri bir-biri ilə əlaqəli qaydada inkişaf etdirmək, həll edici anda hər hansı dövlətdən asılı olmadan qərar vermək imkanına yələnmək. Əliyevin iqtisadi qələbə kursu ilk növbədə bu şərtlərə hesablanmışdı. Əliyev Ermənistanın hansı vəziyyətdə olduğunu əla bilirdi. Bu məlumatları onun Azərbaycanın imkanları və gücü fonunda xatırlatması isə həm də düşmənə xəbərdarlıq oldu.
Dünyanın en güçlü orduları reytinginde Azerbaycan 52. Ermənistan ise 96. yerdedir. O cümleden hava gücü üzere Azerbaycan 63. Ermənistan 86. yerde. Deniz gücü üzere Azerbaycan 67. yerdedir. Ermənistan'da deniz yok. Tank gücü üzere Azerbaycan 32. Ermənistan 78. yerdedir. Mənbə Global Firepower 2019 hesabatı. İndi əsas makroiqtisadi göstəricilərə diqqət yetirirəm. Beləliklə, 2019-cu ildə Azərbaycanın ümumi daxili məhsulu dollar ekvivalentində 47,6 milyard dollardır. Ermənistanın isə cəmi 13 milyard dollardır. Alıcılıq qabiliyyətə görə Azərbaycan 187 milyard dollar daxili məhsula sahibdir. Ermənistan 33 milyard. Fərq 5,6 dəfə. Adam başına düşən ümumi daxili məhsul Azərbaycanda 4800 dollar, Ermənistanda 4500 dollar. Alıcılıq qabiliyyətinə görə adam başına düşən ÜDM Azərbaycanda 18600 dollar, Ermənistanda 11000 dollar. Valyuta ehtiyatları Azərbaycanda 51 milyard dollar, Ermənistanda 2 milyard dollar. Fərq 25 dəfə. Xarici ticarət dövriyyəsi Azərbaycanda 33,6 milyard, Ermənistanda 7,4 milyard dollar, fərq 4,5 dəfə. İxrac Azərbaycan 19,6 milyard, Ermənistan 2,4 milyard, fərq 8,1 dəfə. Müsbət saldo Azərbaycanda 6 milyard dollar, Ermənistanda mənfi saldo 2,6 milyard dollar. Sərmayə qoyuluşu keçən il Azərbaycana 13,5 milyard qoyulubdur, Ermənistana 900 milyon. Fərq 15 dəfə. Prezident Azərbaycanın xarici borcunu artmağa ona görə qoymurdu ki, iqtisadi müstəqillik üçün təhdidə çevrilməsin. Xarici dövlət borcu Azərbaycanın xarici dövlət borcu 7,9 milyard dollardır. Ermənistanın 6 milyard dollar. Xarici dövlət borcu ümumi daxili məhsulun 17%-ni təşkil edir Azərbaycanda, Ermənistanda 40%-dan çoxdur. Valyuta ehtiyatları Azərbaycanda xarici dövlət borcundan 6,4 dəfə çoxdur. Ermənistanda xarici dövlət borcu valyuta ehtiyatlarından 2,3 dəfə çoxdur. Adam başına düşən xarici borc Azərbaycanda 799 dollar, Ermənistanda 1900 dollar. Ali Başkomandan müharibənin baş verəcəyi təqdirdə qarşı tərəfi hansı ağır aqibətin gözləyəcəyini bu yolla elan etmişdi və qısa bir vaxt sonra bu statistika döyüş meydanında da öz təsdiqini tapdı. Hamı qələbənin 44 gün ərzində qazanıldığından danışır. Amma mən bu müharibənin 15 il əvvəlindən danışıram. Hələ 2005-ci ilin dekabrında Müdafiə Sənayesi Nazirliyini yaradanda İlham Əliyev bu qurumun son savaş üçün hansı misilsiz rol malik olacağını əla bilirdi. Müstəqil müdafiə sənayesini yaratmaq nə demək idi? Bu, o demək idi ki, sabah döyüşün ən həlledici anında döyüşçü əli yalın qalmayacaq. Snayper silahımızın adı da təsadüfən istiqlal deyildi. Vətən müharibəsində qələbə qısa metrajlı xarakter daşımırdı və yalnız 44 günün işi ola bilməzdi. Ali Başkomandan öz tərcüməyi halının, taleyinin başlıcası isə Azərbaycan tarixinin ən böyük və mühüm qələbəsinə doğru hər gün addımlayırdı. Bugün dünyada
güç amili ön plana çıxır. Baxın, dünyanın müxtəlif yerlərində beynəlxalq hüquq köbutcasına pozulur. Və əgər əvvəlki dövrlərdə bunu müəyyən formada gizlətmək istəyirlərsə, bugün heç buna da ehtiyac görmürlər. Kim güclüdür, o da haqlı. Prinsipi bugün dünyada hökm sürür. Bu yeni reallıqdır. Biz bu reallığa hazır olmalıyıq. Dünya dəyişir və bu dəyişikliyə biz hazır olmalıyıq. Xoşbəxtlikdən biz öz iqtisadi və hərbi gücümüzü uzun illərdir ki, artırırıq. Və sanki özümüzü bugünkü vəziyyətə hazırlayırdıq. Və bugün biz hazırıq. Ona görə güc amili həmişə gündəlikdə olub, olacaq. Nəinki bu bizim münaqişələrlə bağlı, bir çox başqa münaqişələrlə bağlı biz bunu görürük. Ona görə biz müxtəlif imkanlardan istifadə edəcəyik və Azərbaycanın ərazi bütövlüyünün bərpası bizim əsas vəzifəmizdir. Və Azərbaycan vətəndaşları bunu bilməlidirlər ki, bu hər bir vətəndaşın əsas vəzifəsidir, dövlətin əsas vəzifəsidir. Ali Başkomandan həm də ona görə qələbə qazandı ki, böyük xalqla böyük lider bir-birini ideal şəkildə tamamladılar. Əliyev məmurun ənənəvi rəhbər formatına, məmuru vətəndaşın xidmətçisinə çevirməklə tam yeni məzmun verdi. Zəlzələdən ziyan çəkmiş insanlarla övlad, ata ünsiyyəti İlham Əliyev üçün bir xalq xeyir duası tədarük etdi. Məşhur saray nənəmiz yalnız 90 yaşlı nənə deyildi, həm də vətənin şəkli, obrazı, rəmzi idi. Saray nənənin dilindən çıxan kəlmələr isə gerçək vətən duası idi. O, İlham Əliyevi və Mehriban Əliyevanı dövlət vətən modeli kimi həll edici davaya 27 sentyabra yola salırdı. Nə qədər görürsən, xeyrisin, nə mənəsdə görürsən. Mən görmüşəm Allah'ım, qurban olun gələn ağlar olur. Elə sanki mənim götüm olun qarada, dağın başına. Mən sanki yanımda qriyyətli babam. Sadə vətəndaşların adətən əlləri hər yerdən üzüləndə dizinə və başına düşən insanların məktubları, ricaları, xahişləri, diləkləri Prezident xalq münasibətlər sistemini etimadın həll edici fazasına daşıdı. Ali Başkomandan erməni faşizmi üzərində qələbədən əvvəl korrupsiyaya, rüşvətə müharibə elan etmişdi. Biz bu vəsaiti ona görə ayırırıq ki, bugün özünə iş tapa bilməyən adam heç olmasa minimum əmək haqqı səviyyəsində əmək haqqı alsın, evinə çörək pulu aparsın. Ona da bunlar göz tikiblər. Yəni, gözləri doymur. Bu bir xəstəlikdir. Və bu xəstəliyin müalicəsi artıq işə salınıb. Mən bir neçə dəfə xəbərdarlıq eləmişəm. Açıq demişəm ki, əgər əyri yoldan düz yola dönməsəniz, sonunuz pis olacaq. Cəza tədbirləri tədbiq olunacaq. Ancaq bəziləri hesab edirdi ki, bu onlara aid deyil. Bəziləri hesab edirdi ki, onlar qanundan üstündür. Yaxud da ki, hesab edirdilər ki, kimsə onlara köməklik göstərəcək. Onların havadarları, onlara uzun illər ərzində dəstək verən şəxslər, yüksək vəzifəli şəxslər. Mən demişəm ki, bu olmayacaq. Əliyevin qələbə yolu bundan keçirdi. Azərbaycanın lideri Şuşa zirvəsinə həm də belə bəlaları aradan qaldırmaqla addımlayırdı. Prezidentin açdığı savaş xalqı ruhlandırırdı. İndi birgə mahnı da oxumaq olar. Yurdum yuvam məskənim sən Azərbaycanım, anam doğma vətənim sən Azərbaycanım. Və düz bir il sonra biz Ali Başkomandanı Ey Vətən mahnısının sədaları altında qürurlanan görəndə bir daha əmin olacaqdıq ki, Prezident bütün vücuduyla Azərbaycan deyir. Hamı 44 günə qazanılan qələbədən danışır. Amma İlham Əliyevin bu qələbəsi üçün illər lazım gəldi.
3000'e yakın şehidin, her birinin feda ettiği canda bir gidin ömrü var idi. Düzdü, hayatı Allah verir. Ama vətən, torpaq, milli gurur, halk namusu naminə o vaxt zaman parçalarından igid ömürlerini İlham Əliyev yoğurmuşdu. Yeni insan, yeni vətəndaş, can fədailər ordusu məhz Əliyevin hakimiyyəti dövründə formalaşmışdı. Mən deyirdim dəfələrlə, heç vaxt Azərbaycan xalqı bu vəziyyətlə barışmayacaq. Və həm siyasi, iqtisadi, hərbi, mənəvi istiqamətlərdə, gənc nəslin tərbiyə edilməsi istiqamətində məqsəd yönlü siyasət aparılırdı. Və elə gənc nəsil yetişdi ki, canını fəda etdi torpaq uğrunda. Elə gənc nəsil yetişdi ki, öz qanı, canı bahasına torpağımızı düşməninin əlindən aldı. Müharibədə bütün nəsillərin nümayəndələri iştirak edib, qəhrəmanlıq göstərib. Amma hər kəs bilməlidir, əsas missiyanı mənim dövrümdə yetişən gənclər yerinə yetiriblər. 2003-cü ildə uşaq olan gənclər yerinə yetiriblər. Ali Başkomandan ona görə qələbə qazandı ki, milli adət ənənələrə istinad divarı kimi söykənərək getdi. Gənc nəsillərə müstəqilliyin dəyərini milli adət ənənələrə ehtiram üstündə anlattı. Qələbənin ilmələrində birinci xanım Mehriban Əliyevanın qayğısı altında yenidən pərveriş tapan muğam xırdalıqları, xalçan axışları da var idi. Qələbə uğrunda mübarizə Əliyevlərin həyat tərzi idi. Bu ailənin xarakteri idi. Bax elə bu səbəbdən də birinci xanımın gözləri bütün şəhid analarının, bütün qazi analarının gözlərinin yerinə yaşarmışdı. Son qələbəyə gedən yolda prezidentin övladı Leyla Əliyevanın illər boyu apardığı Xocalıya ədalət harayı da var idi. İlham Əliyev məğlubiyyət sindromundan əziyyət çəkən cəmiyyətə ibtidai qələbə vərdişləri aşılamağa başladı. Gələcəyin gəncini idmana alışdırdı. Olimpiya hərəkatına start verdi. Azərbaycan olimpiya medallarının sayına görə rekordçu olanda da üzü qələbəyə idi. Ağzı göyçəklərin düşüyü vəzi, anlamazlıqdan rəli gələn mədaltı vəzi dərrakəsinə baxmayaraq, Avroviziya mahnı müsabiqəsində qələbə də. Avropa oyunlarında demək olar ki, bütün Avropa ölkələrini arxada qoyanda da, Formula 1 yarışlarında dünyaya təklif edilən yeni sürət standartlarında da Əliyev Azərbaycanı böyük qələbəyə aparırdı. İlham Əliyev tarixi taleyinin savaşına zamanın, məkanın bütün mərhələlərində hazırlaşırdı, hazırlayırdı. Bugün hamı 44 günlük müharibədən danışır. Amma mən bu müharibənin çox uzaq bir tarix başına apardığını yaxşı bilirəm. Vətən müharibəsi üçün əvvəlcə mütəşəkkil xalq formalaşdı. Sonra bu xalq öz dəstəyini daxili sabitliyi qorumaqla ən ciddi intizamla verdi. Azərbaycanın dövlət-vətəndaş münasibətlər sistemində heç vaxt belə ideal vəziyyət yaşamamışdı. Bir nəfər nevi yanırsa, tüstü dövlətin gözünü yaşardırdı. Rəsmi qaydada cənab prezidentin tapşırığını çatdırır. Hər birinizə dəymiş ziyan dövlət tərəfindən ödəniləcək. Bu alqışlar heç nəyə baxmadan, göz belə qırpmadan vətəndaşın yanında olduğunu sübut edən dövlətin liderinin ünvanını idi. O liderin ki, vətəndaşların iri həcmli problemli kreditlərinin də altına çiyin vermişdi. Baxmayaraq ki, dövlətin vətəndaşın kreditini heç bir şərtsiz bağlamaq kimi bir öhdəliyi yoxdur. Üstəlik də gündəlikdə mümkün müharibə var idi. Amma müharibə ərazi bütövlüyünün əvvəl
əhali bütövlüyünü zərur etmişdi. Hər vaxtınız xeyir, son dəqiqə efirdədir. Azərbaycan Respublikasında fiziki şəxslərin problemli kreditlərinin həlli ilə bağlı əlavə tədbirlər haqqında Azərbaycan Respublikası Prezidentinin fərmanı. Son dövrdə Respublikada makroiqtisadi sabitliyin təmin olunması, iqtisadi inkişaf templərinin bərpa edilərək artması və maliyyə imkanlarının genişlənməsi digər sahələr kimi əhalinin xarici valyutada olan ödəmə vaxtı keçmiş kredit borclarının ödənilməsinə... Prezident hər belə addımla bizi Şuşa ucalığına aparırdı. Xalq öz vətənini, öz dövlətini daha çox sevməkdə idi. Dövlət başçısının qələbə modelinə qətiyyət, peşəkarlıq, iradə və məqsəd yönlülük kimi həll edici məqam üçün ən zəruri keyfiyyətlərə aid idi. Əliyev bilirsiniz həm də nəyə görə qalib gəldi? Xatırlayırsınız, 90-cı illərə məğlubiyyəti mülki əhalidən başlanmışdı. Döyüşçülər nə qədər fədakar olsalar da arxa cəbhənin qeyri-müəyyən psixoloji durumu, o zamanki rəhbərliyə və orduya arxayın ola bilməmələri, qaçqınlığa şuuraltı tədarik görmələri sözünü deyirdi. Düşmən qabağından qaçanlara isə əsla namərd demək olmazdı. Asta qaçan namərd adı onları qoruya bilməyənlərə, bu zavallıları düşmən qabağından qaçmağa məcbur edənlərə yaraşır. Bilirsiniz biz haradayıq? Bu ərazini siz çox yaxşı tanırsınız. Yəqin ki, helikopterlərə minən binəsib Kəlbəcər sakinlərini unutmamısınız. Bax, onlar bu meydana enən helikopterlərə minib, təcili şəkildə Kəlbəcəri tərk edirdilər. Ermənilərin hər an bura daxil olacağının qorxusu qarşısında. Bura mənən ötürü həm ən uca, bəzi məqamlarda isə həm də ən alçaq mənasına gəlir. Ən uca, təbii ki, bugün Azərbaycanın Ali Baş Komandanı İlham Əliyevin rəhbərli altında aparılan əməliyyatlardan sonra bir bayraq ucalığı mənasının anlamına gəlir. Ən alçaq isə 1993-cü ilin aprel ayın əvvəlidir. O vaxt, o vaxtın atmosferi və hal ruhiyyəsidir. Axıca müsavat kütlüyünün səriştəsiz idarəçiliyi nəticəsində öz yurd yuvasından didərgin düşən insanların bu yer əslində uçması yox, aşağı yuvarlanması yeridir. Hamının 44 günlük müharibə deyə bəhs etdiyi savaşda Ali Başkomandan dünyaya başqa bir xalq nümayiş etdirdi. Dönməz, geri çəkilməz, sarsılmaz, mətin. Bax, bu artıq onun xalqı idi. Əliyev İlhamın xalqı. Burada heç kim geri çəkilmək haqqında düşünmürdü. Vətəni göz bəbəyin kimi qorumaq nədir, o günlər gördüm. Bax, bu xanım vətəni iki gözündən artıq sevdi. Hər iki gözünü qurban verdi. Göz bəbəklərindən keçdi. Xəbəriniz var, bugün Füzulini işğaldan azad elədik. Adı orada. Ali Başkomandanımız bu barədə elan verdi. Çox sevindim. Hesab edə bilərsiniz ki, qisasınız alındı. Azərbaycan üçün bir cüt gözündən keçən vətəndaşların xalqı idi bu. Var dövlətini itirməyə hazır, ölümün gözündə nəinki dik, həm də bax belə, təbəssümlə baxan, kiçik Cavad xanlar ona görə var idi ki, Ali Başkomandan İlham Əliyev idi. Ağlaya-ağlaya danışan bu gəncəli qadının səsində yenilməz ordu təpəri var. Çünki öndə Ali Başkomandan İlham Əliyevdir. Prezidentimiz necə lazımdırsa onlarla mübarizə aparsın. Biz inanırıq bu haqq işinə. Biz dayanmamalıyıq, axıra kimi vuruşmalıyıq. O erməni əcraqlar var heç. Onlar ki, torpaqlarımızdan qovra, o bizə bəs. İlham qələbəsinin sirri həm də onda idi ki, bu davada bütün xalq iştirak edirdi. Bütün, yəni çox millətli xalq. Burada hamı Azərbaycanlı idi. Hamı 44 günlük müharibədən danışır. Əslində isə 27 il idi ki, yeni xalq səfərbərliyi hazırlanırdı və Qarabağı məhz İlham Əliyevin yetişdirdiyi döyüşçülər azad edəcəkdi. Əliyevin döyüşü inama və imana əsaslanırdı. İnam və iman yekdilliyi bir günün içində, bir ayın içində hamının indi belə adlandırdığı 44 günün içində yaranmamışdı. Prezidentin təşəbbüsü ilə təşkil edilən sivilizasiyalar arası forumların, Bakı layihələrinin Avropaya, dünyaya verdiyi mesajların nəticəsi idi. Bu müharibədə multikultural düşüncə tərzi və çox millətli Azərbaycan
tək millətli Ermənistana qalib gəldi. İlham Əliyev və birinci xanım Kəbə evində dua edəndə həm də bütün dinlərin huzuru üçün dua etmişdi. Xristiyan vətəndaşın kilsəni faşist ermənidən təmizləyəndən sonra belə bir etirafı həm də müstəcəb olmuş dua idi. Biz bugün fərq edə bilərik ki, biz bu kilsəni erməni faşistlərindən azad edə bildik. Qarabağ et Azərbaycan, imi qardimsa tem, što mı smagli vypovnit dolg perid naşi rodin. Ali Başkomandan Azərbaycan mənəviyyatının Ermənistan mənəviyyatı üzərində qələbə qazanmasını təmin etdi. Kaçeryan, Sarkisyan, Xocalı cəlladları, Ohanyan müharibə zamanı Qarabağa soxulmuşdular. Oradaydılar. Amma görəndə ki, müzəffər Azərbaycan ordusu öz torpaqlarını qəhrəmancasına azad edir, qaçdılar, gizləndilər. Soruşmaq lazımdı onlardan. Nəyə görə çıxdılar oradan? Onlar Xankəndidə idilər. Üçü də. Niyə qaçmısınız? Niyə gizlənmisiniz? Mən demişəm, bir də deyirəm, o dəmir dümürləri çıxardın. Onları atın zibil yeşiyinə. Siz fərarisiniz, qorxaqsınız. Biz sizi məhv eləmişik. Ən uğurlu lider rastlaşdığı problemləri belə idarə etdiyi dövlət üçün nailiyyət düsturuna çevirməyi bacarandı. COVID-19 planetin başına bəla kimi gələndə Əliyev pandemiya ilə mübarizəni ilk növbədə xalqın intizam və riayət vərdişləri sisteminə çevirdi. Vətəndaş yeni şərtlərə və şəraitlərə bir əsgər intizamı ilə öyrəşməyə başladı. Xüsusilə az təminatlı ailələrin üzləşdiyi çətinliklərin, iqtisadi, sosial ehtiyacların qarşılanması məqsədi ilə ayrılmış milyard manatlarla vəsait dövlətin həm də baş verə biləcək ən ciddi hərbi siyasi hadisələr ərəfəsində də hazırlıq xarakteri daşıyırdı. İkinci Dünya Müharibəsinin acından küçədə itpişik, zirzəmələrdə siçovul qoymamışdıq məzmunlu Stalingrad, Kursk, Brest hekayətlərindən, lap elə bizim davalı kinolardan tanış olduğumuz arxa cəbhə zilləti yaşamadıq. Qartışqam yoxdur. Tez olay uşaq. Bu günləri görmədik. Niyə? Ona görə ki, Ali Başkomandan hərbi kampaniya rəfəsində davamlı iqtisadi, sosial gələcəyin etibarlı əsaslarını hazırlamış, vətəndaşa müharibənin qıtlığını hiss etdirməmək üçün mümkün olandan da artığını etmişdi. Ali Başkomandanın qələbəsinin bir əsas səbəbi də bu oldu. Hamı 44 günlük müharibədən danışır. Amma bu, müharibənin yalnız zərbə anı idi. Cəmi 44 gün çəkən an. Qələbəyə aparan yolda şəhid atasına su təklif edən Ali Başkomandan, yaşlı bir ana qarşısında az qala diz çökən birinci xanım cəmiyyətə ali dövlət, ali ailə mədəniyyəti nümunəsi təklif edirdi. Ali Başkomandan ordunun yüksək döyüş hazırlığını hərbçilərə diqqətlə, şəhidlərə xüsusi ehtiramla, qazilərə qayğı ilə uzlaşdırırdı. Artıq hamının gözlərinin əzbəri olmuş bu kadrlar bizi 44 günlük müharibədən daha əvvəl aparır. Ölkənin birinci xanımının qardaş adlandırdığı bu şərəf insanları ilə davranış modeli böyük zəfər gününə birinci ailənin qoyduğu mənəvi investisiya idi. Qazilərin cəmiyyətin ən şərəfli məqamında sayılmasının sübutu idi. Mən fəxr edirəm ki, Azərbaycanın belə oğulları var, mənim belə qardaşlarım var. Bu görüşlə 27 sentyabr müharibəsinin ilk yaraları ilə görüş arasında bir mənəviyyat bağlılığı var. Biz birinci xanımın aprel şəhidlərinin anaları ilə görüşəndə yaşaran gözlərini görmüşdük. Hamının 44 günlük müharibə adlandırdığı hadisədən 4 il əvvəl idi bu. Əziz analar, mən bir ana kimi sizin qarşınızda baş əyirəm. Siz elə evlatlar böyütmüşsünüz ki, bugün bütün xalq onlarla fəxr edir. Müharibənin son həmləsindən əvvəl idi bu. Əliyevin üzü azadlığa aparan yolundan danışıram. Və mən həm də ondan danışıram ki, qələbə əmirdir. Onun müəllifi birinci döyüşçüdür. Ali Başkomandandır.
90-cı illərdə məğlubiyyət Azərbaycanı ona görə yaxalamışdı ki, Respublikanın ali başkomandanları ya qovulurdu, ya da özü qaçırdı. Dəyanəti və təpərinə, vətənə məhəbbətinə görə əsgər də, zabit də, elə o zamanda eyni əsgər və zabit idi. Döyüşə onlar da ürəklə gedirdilər. Onlar da ləyaqətlə şəhadət yolu seçirdilər. Amma o zaman belə vəziyyətə də salınırdılar. Səriştəsiz küçə sərkərdələri tərəfindən. Geri vardı zulüm çeken de biz. Yan ki kalktan sonra biz beken kaydırıyor. Bir gün gündem çıkıyor. Gel inanma hala. La bana şişka da mısın? Bununla gayet git kalklara. Ben size ne verim ki? İlham Əliyev Azərbaycan əskərini rehabilitasiya etdi. Onu sarsıntılar mühitindən çıxardı. Son döyüşdən. 27 sentyabr əks həmləsindən əvvəl 2016-cı ilin aprel və 2018-ci ilin günlük döyüşlərindən keçirdi. Düşdüyü yerdən qaldırdı. Bayraq ucalığına yaxınlaşdırdı. İlham Əliyev səmanı böyük döyüşlərə dronlardan qabaq hazırladı. Oponentlərinin başının çatması üçün çox ucaydı o səviyyə. Süni peyklərimizin ucalığı qədər. Düşmən talış yüksəliyində möhkəmlənəndə Azərbaycan prezidenti daha ucalıqları, kosmik yüksəkliklərə ələ keçirirdi. Geri sayım başlamışdı. Son və qəti döyüşə az qalırdı. 3, 2, 1, stop. Allumage Vulcan. Allumage EAP et décollage VA243 sentier Marianne 5. Ermənistan özünə gah Moskvada, gah Parisdə havadar axtaranda, Azərbaycan Alp dağlarının ətəklərində planetar gələcəyi maketinin qurulmasında iştirak edirdi. Əliyevin Azərbaycanı böyük qələbəni Davosda hazırlayırdı. 4-cü sənaye inqilabı təfəkkürü ilə ermənilərin eyni ilə Azərbaycanın küçə müxalifətçiləri kimi 90-cı illərdə ilişib qalmış Hustar üsyankarlığı arasında fantastik fərq var idi. Təsadüfi deyil ki, Azərbaycan apardığı döyüş əməliyyatları gələcəyin tədris vəsaiti adlanır. Əliyev modern müharibənin 21-ci əsri müharibəsinin müəllifi və qalibi oldu. Rəqəmsal dünyanın, süni intellektin, bərpa olan enerjinin dünyanın gələcəyi üçün oynayacağı rolu Ali Başkomandan Qarabağın təməl prinsipləri elan elədi. Hamı 44 günə qazanılan qələbədən danışır, amma Əliyevin qoşulmama hərəkatını Azərbaycan xalqlarına inandırmasına illər getdi. Azərbaycanın lideri torpaqlarımızı işğaldan azad etmək üçün bu təşkilatı 2-ci BMT-yə çevirdi. Bütün beynəlxalq təşkilatlarda Azərbaycanın haqlı olduğunu sübut edən sənədlər qəbul etdirildi. Özü də bu proseslər o qədər də sadə şəkildə getmirdi. Azərbaycanın hər addımı ən ciddi müqavimətlər, məharətlə təşkil edilmiş təxribatlarla müşahidə olunurdu. İlham Əliyevin qələbəsi həm də dürüst müttəfiq seçimi ilə bağlı oldu. Xoş gəlmisiniz. Doğma vətəninizə xoş gəlmisiniz. Uşağımıza xoş gəlmisiniz. Türkiyə, Azərbaycan birliyi, qardaşlığı əbədidir. Bizim gücümüz Azərbaycanın gücü. Azərbaycanın gücü de bizim gücümüzdür. Bu düşüncelerle Cumhurbaşkanı Sayın Aliyev'e, şahsım ve heyetime gösterdikleri sıcak misafirperverlikleri için şükranlarımı sunuyorum. Toplantımızda aldığımız kararların hayırlara vesile olmasını niyaz ediyorum. Hepinizi sevgiyle, saygıyla selamlıyorum. Kalın sağlıcakla. Muharebeye Türkiye'nin,
Pakistan'ın menevi siyasi desteğiyle giren, Gürcistan ve Rusya'nın faydalı layallığını elde etmeye nail olan, İran İslam Respublikasını zarar vermemeye teşvik eden Azerbaycan diplomatiyada da qələbə kazandı. Azerbaycan'ın liderinin qələbəsini mümkün eden daha bir mühüm şart, informasiya müharibəsini qeyd şartsız udmaq oldu. Bu savaşta Əliyev sadəcə misilsiz idi. Nəyə görə Qarabağ Azərbaycan üçün belə önəmlidir? Orada resurslar var, yoxsa bu rəmzi bir məna daşıyır? Elzas və Lotaringiya sizin üçün önəmlidir? Bavariya sizin üçün önəmlidir? Yaxud Reynfestfaliya? Bu bizim torpaqdır. Beynəlxalq səviyyədə tanınan bizim ərazimizdir. Bu resurslar məsələsi deyil. Əsas resurslar da burada Bakıdadır. Bu, ədalət məsələsidir. Bu, milli qürur məsələsidir və bu, beynəlxalq hüquq məsələsidir. Beynəlxalq hüquq və bütün beynəlxalq ictimaiyyət Dağlıq Qarabağı Azərbaycanın ayrılmaz hissəsi kimi tanıyır. Biz ədaləti bərpa edirik və biz BMT Təhlükəsizlik Şurasının 27 il ərzində kağız üzərində qalan qətnamələrini icra edirik. Siz deyirsiniz ki, Qarabağ Azərbaycandır, lakin etnik ermənilərin qorxularına dair nə deyə bilərsiniz? Əvvəla, bir dəqiqə canım. Azərbaycan hökuməti torpaqları geri götürsə, onlar etnik təmizləməyə məruz qala bilərlər. Mən başa düşürəm, bugün Azərbaycanda minlərlə erməni ölkəmizin müxtəlif şəhərlərində, əsasən paytaxt Bakıda yaşayır. Bizim ikinci ən böyük şəhərimiz olan Gəncəyə hücum üçün ermənilərin istifadə etdiyi uzun məsafəli dağıdıcı mərmilərdən biri olan Smerç erməni qadının evinə düşüb. Beləliklə, bugün Azərbaycanda sülh və ləyaqət içində yaşayan minlərlə erməni var. Lakin bütün azərbaycanlılar Ermənistandan qovulub. Ermənistan əhalisi 99% ermənilərdən ibarətdir. Onlar bizə qarşı etnik təmizləmə törədiblər. Erməni prezidenti yenə də yalan deyir. O, illər boyu qulaq ardına vurulan Azərbaycan haqqını, ədalətini dünyanın üzünə çırpmaqla təkcə Ermənistana qalib gəlmədi. İllər uzun Azərbaycanı boks kisəsi tək döyəcləyən aparıcı qərb kütləvi informasiya vasitələrini də zərərsizləşdirdi. Bir-birin ardınca məğlubiyyətə uğratdığı kütləvi informasiya vasitələri nəhəngləri ilə birlikdə anti-Azərbaycan platformaları da sıradan çıxarıldı. Düşmən bir zamanlar Azərbaycanların zəif yerinin, dinç sakinlərin kompakt yaşadığı məntəqələri atəş və xof altında saxlamaq olduğuna necə əmin idisə, ona elə gəlirdi ki, Tərtərdə, Bərdədə, Gəncədə yenə də həmin o taktika işləyəcək. Dünyanın aparıcı kütləvi informasiya vasitələri də eyni yerdən yanıldılar. Onlar da güman eləyirdilər ki, Azərbaycan informasiya müharibəsində uduzacaq. Yanıldılar. İlham Əliyev dünyanın dörd bir tərəfi ilə dörd dildə informasiya müharibəsi apardı və uddu. Cənab Prezident, bizi bura dəvət etdiyinizə görə sizə təşəkkür edirik. Düşünürəm ki, siz artıq dünya rekorduna imza atmışsınız. Mətbuat konferansının uzunluğuna görə mən 25 ildir jurnalistikayla məşğuluram, ancaq hər hansı bir prezidentin 4 dildə bu cür mətbuat konferansının aparmasının şahidi olmamışdıram. İlham Əliyevin qələbəsinin bir səbəbi də onun yalnız doğru, qarşı tərəfin isə adətən yalan danışması oldu. Biz dəfələrlə 30 il ərzində UNESCO-ya müraciət eləmişik. Dəfələrlə bildirmişik ki, bizim məscidlərimiz dağılıb, tarixi abidələrimiz dağılıb, bizim tarixi abidələrimiz erməniləşdirilir. Bir dəfə missiya göndərildi mi? Bir dəfə bizim müraciətimizə cavab verildi mi? Belə müharibə qutaran kimi başlayıblar ki, erməni xalqının abidələri gərək qorunsun. Biz bütün abidələri qoruyuruq. Bütün xalqların abidələrini qoruyuruq. Və dünya bunu bilir. Amma baxın görün, məcid olub bura. UNESCO, bax bura. Bura gəl. Gəl gör. Avropa Şurası. Səssiz qalma. Gəl gör buranı. Bütün məscidlər dağıdılıb.
Yəni məscidi dağıtmaq olar. Qarabağı qaytarmaq, işğal edilmiş ərazilərdən düşməni çıxarmaq vəzifəsini Birləşmiş Millətlər Təşkilatı xüsusi qətnamələrlə Təhlükəsizlik Şurasının üzərinə qoymuşdu. BMT-nin Təhlükəsizlik Şurasının bunu etməyə gücü çatmadı. Azərbaycan özü münaqişəni həll etdi. Azərbaycan 1993-cü ildə BMT Təhlükəsizlik Şurasının qəbul etdiyi və Ermənistan Silahlı Qüvvələrinin Azərbaycanın işğal olunmuş ərazilərindən dərhal, tam və qeyd şərtsiz çıxarılmasını tələb edən qətnamələri özü yerinə yetirdi. Təəssüflər olsun ki, həmin qətnamələr 27 il ərzində kağız üzərində qaldı və özünü müdafiə hüququnu ehtiva edən BMT nizamnaməsinin 51-ci maddəsindən istifadə edən Azərbaycan özü ərazi bütövlüyünü bərpa etməsəydi, həmin qətnamələr növbəti 27 il ərzində də kağız üzərində qalacaqdı. İlham Əliyev isə Azərbaycan ərazi bütövlüyünü tək başına təmin etməklə sübut etdi ki, Azərbaycan xalqının haqqı, onun iradəsi BMT Təhlükəsizlik Şurasından daha güclüdür. Hamı 44 günlük müharibədən danışır. Mən isə 17 illik müharibədən və 44 gün davam edən qələbə seansından danışdım. Qələbədən danışdım. Və bu qələbənin adı sadəcə İlham Əliyevdir. Yalnız o. Biz bütün dünyaya göstərdik ki, kim kimdir. Bütün dünyaya göstərdik ki, biz böyük xalqıq. Xalqımızın böyüklüyünü müharibə dövründə və müharibədən sonraki bir il ərzində göstərdik. Ermənilər bütün şəhərlərimizi yerlə yeksan etdilər. Bu yerlərə səfər edən Azərbaycan vətəndaşları, xarici vətəndaşlar gedirlər, məhtəl qalırlar, dəhşətə gəlirlər. Bu dərəcədə vandallıq ola bilərmi? Bu dərəcədə nifrət ola bilərmi? Bu dərəcədə barbarlıq ola bilərmi? Bunu ermənilər törədiblər. İşğal dövründə bütün binaları sökərək, talayaraq, hətta qəbir daşlarını Ermənistana apararaq bu vəhşiliyi törətdilər. Biz isə müharibə dövründə müharibə qanunlarına riayət etdik. Müharibə qanunlarını pozmadıq. Ləyaqətlə özümüzü apardıq, necə ki, həyatda və siyasətdə özümüzü ləyaqətlə aparırıq. Zəfər günü bizim bayramımızdır. Bu zəfər bayramıdır, bu rəşadət bayramıdır. Bu ədalət bayramıdır, bu milli qürur, milli ləyaqət bayramıdır. Biz öz ləyaqətimizi bərpa etdik. Bundan sonra müzəffər ölkə və qalib xalq kimi əbədi yaşayacağıq. Bundan sonra Qarabağda və Zəngəzurda əbədi yaşayacağıq. Və əgər Ermənistanda hər hansı bir qüvvə bizə xor baxsa, hansısa bir revanşist meyllərə əl atsa, görəcəkdir bizim yumruğumuzu. Bizim yumruğumuz yerindədir. Prezident işğaldan azad etdiyi hər bir yaşayış məntəqəsinə bayrağı şəxsən sancır. Bu bayraqların dirəkləri nida işarəsinə bənzəyir. Ali Başkomandan sanki bəyanatının rəsmini xəritəyə çəkir. Qarabağ Azərbaycandır. Nida işarəsi.